Deməli, bu gün biz Bolşev komandasına qarşı oynayacağıq. Həqiqətən bizi qarşıda çətin bir oyun gözləyir, amma biz də belə asan rəqib deyilik. Elə qısacası keçən oyun biz skuadro üzərində 2-0 öndə idik, sonradan 3-2 oyun çevrildi. Bu gün isə mənim dünən futzalda aldığım zədə ucbasından oynaya bilməyəcəm təəssüf hissi ilə bildirmək istəyirəm. Həmin oyunda məncə bizdə biraz təcrübəsizlik oldu. Bir də onların komandanın kapitanına da demişəm. Onlar ikinci hissədə qapçı dəyişikliyi elədilər və bu da onlarda biraz üstünlük oldu. Çünki birinci qapçı nisbətən öz paslarını tez bildirirdi və biz o qarşısını alıb iki səhvdən qol vurduq. Lakin ikinci qapçı topu gətirirdi, zərbə anında pasını verirdi və onlar bir nəfər üstünlüklə hər üç qolda elə vurdular. Ona görə də uduzduq. Biz deməli bir neçə ildir 2016-cı ildən bəri komanda Baku Juniors kimi iştirak edir çempionatlarda bir sıra. Lakin yəni komandanın tərkibindəki oyunçular hamısı uzun illərdir ki, bir yerdə öz oynadığımız uşaqlardır. Məhəllə uşaqlarımdır, qrup uşaqlarıdır, nə bilim əmi oğlu da var içərisində. Yəni bizim əsas üstünlüyümüz odur ki, biz bir-birimizi daha yaxşı tanıyırıq, oyunumuzu daha yaxşı bilirik və oyunları sona kimi ürəklə oynamağı bacarıq. Yəni əsas üstünlüyümüzü bunda görürəm. O barədə də bəli fikirlər var. Sadəcə olsa da yəni çox olmayacaq. Ola bilər 1-2 və yaxud 3 oyunçu dəyişikliyi olsun. Elə belə çox ciddi dəyişikliklər də olmayacaq. Amma bu komanda ilə də məncə biz ən azı yəni ilk 8-liyə düşməyi bacararıq. Bizim sözün düzü əsas məqsədimiz elə ilk 8-liyə olub. Ona görə biz bu 8-liyə düşsək bir özümüz üçün biz qələbə sayırıq. Çünki ilk dəfədir iştirak edirik. Bir dəfə mən olmuşam ki, MFN-in əvvəlki çempionatlarında oynamışıq. Qalan o bir sürü uşaqların bir də etibar. Qalan o bir sürü uşaqlar hamısı ilk dəfədir MFL-də. Ona görə ilk 8-likdən sonra da Allah kərim deyirəm də, yəni ondan sonrası da həm düşəcəyimiz rəqibdən, həm həmin oyunlardakı vəziyyətimizdən asılı olacaq. Komandada öz oyunum deyəndə elədir ki, mən çox vaxt orta hissədə oynayıram və çox topları çalışıram, özüm alım, topu paylayım sağa, sola və yaxud da hücumçulara. Bizdə komandada elədir ki, hər hansı bir oyunçunu xüsusən ayırt edə bilməmi. Çünki bizdə komanda oyunu gedir. Bunun müdafiəçiləri də yəni mənim ürəyimcədir, hücuma kömək eləyənlər də ürəyimcədir. Sadəcə yenə deyirəm, bəzi təcrübəsizlik biraz bizi bu çempionatda güclü rəqiblərə qarşı tam müqavimət göstərməyə mane olur. Belə yəni bizdə Emindir, Nicat, əsas qol vuranlarımız Emindir, Nicatdır. Yəni onların adını çəkə bilərəm, amma müdafiədə də Şamxal olsun, Etibar olsun, qapçımız özü də olsun. Yəni onlar da məncə layiqincə müqavimətlərini göstərə bilirlər. Bizə çətinlik yaradan komandaları mən əvvəlcədən elə özümdə götür-qoy eləmişdim. Bilirdim ki, Universaldır, Boskelsin özüdür, Squadradır, yəni Capital Bankdır, Kontakt Fondur. Əsas 8 dənə rəqib mən öz hesabımda götürmüşdüm. Onların da demək olar, mən Universala məğlub olduq, Capital Banka məğlub olduq, Squadroya məğlub olduq. Amma heç birində iri hesablı məğlubiyyət olmadı da. Bizdə biraz müqaviməti, necə deyim, sona kimi göstərə bilmirik deyə bəzi çatışmazlıqlar var. Ona görə də çalışırıq ki, heç olmasa, yəni onlardan da aşağıda olsa o ilk 8 deyək, düşə bilək. Növbəti play-off mərhələsinə çıxa bilək. Biraz adlarda çətinlik çəkəcəm. Qapçı, keçən dəfə skuadronun ikinci qapçısı. Onun adını bilmirəm. Birinci taymdan sonra ikinci qapçını dəyişdilər. Onun adını deyə bilərəm. Müdafiəçilərdən məsələn Ramal Hüseynov oynayır. Ramal Hüseynovun özü ola bilər. Qalaksidən Akif ola bilər. Akifin zərbələri komandaya məsələn çox kömək olur. Sonra ortada elə adları yadıma düşmür. Yaxşı göstəricidir. Gəl.